Əslində, Təhsil Nazirliyinin fəaliyyətinə, eyni zamanda təhsilin inkişafına rayon təhsil şöbələri çox ciddi mane olurdular. Söhbət nədən gedir? Təhsil elə bir sahədir ki, bura kənar müdaxiləmək olmaz. Amma rayon təhsil şöbələri birbaşa onların təyinatını, eyni zamanda vəzifədə qalmağında maraqlı olan icra hakimiyyətinin daha çox tapşırıqlarını yerinə yetirdilər, nəinki Təhsil Nazirliyinin tapşırıqlarını. Və bu gün təhsildə və yerlərdə baş verən neqativlər birbaşa rayon təhsil şöbələrinin fəaliyyəti ilə bağlıdır. Hesab edirəm ki, bu çox ciddi bir bizə fərq gətirəcək. Belə ki, biz bunu harada gördük? Hatırlayırsınızsa, Bakı şəhərinə də baxdığında hər rayonun özündə rayon təhsil şöbəsi var idi. Və onlar ləğv edildi, vahid Bakı şəhər təhsil idarəsi yaradıldı. Bu günləri çox ciddi şəkildə bizim qeyd olunan neqativlərimiz azaldı. Yeni zamanda bu regionlarda da baş verəcək. Yəni artıq biz Bakının məktəblərində bir çox qanunsuz olan yoxa çıxdığını görürük. Hətta biz nədə görürük bunu? Dövlət təhsil xidməti rayon icra hakimiyyətlərini həbs edəndə onların yanında rayon təhsil şöbələri də olurdu. Əllərində bir siyahı vardı, məktəblərdə yığılan pullar və yaxud da ki neqativlər. Ona görə də rayon təhsil şöbələri mütləq ləğv edilməli idi. Onlar yerlərdə vakant yerləri gizlədirdilər və yaxud da əsassız qəbullar, mərkəzləşmiş imtahandan kənar qəbulun həyata keçirilməsində maraqlı olurdular. İndi isə bu aradan qalxacaq. Bir məsələni deyirəm ki, əslində bu rayon təhsil şöbələrinin şöbə olaraq ləğvinə söhbətdir. Onlar yenə öz yerlərində qalacaqlar. Yəni onlar sektor olaraq qalacaq. Düzdür, bəzi işçilər işdən çıxarılacaq, dövlət qulluqçu olmayanlar, digərlərinin formatı dəyişdiriləcək. Amma bütün hallarda rayon təhsil şöbələrinin ləğvi Azərbaycan təhsil üçün inqilabi bir addımdır. Yəni biz artıq icra hakimiyyəti orqanlarının təhsilə təsirini qırdıq, bağını qırdıq. Çünki İndiyənə qədər seçkidən tutmuş idarə etməyə qədər, digər korrupsiya, rüşvət hallarına qədər icra hakimiyyətləri təsir göstərdilər. Təsəvvür edin, nə baş verirdi? Bu rayon təhsil şöbəsi müdürünü təyin eləmək iki qurumun səlahiyyətində idi. Həm Təhsil Nazirliyinin, həm də icra hakimiyyətinin. Bir çox hallarda Təhsil Nazirliyinin təyin etdiyini icra hakimiyyəti qəbul eləmirdi, icranı qəbul etdiyini bunlar qəbul eləmirdilər. Və bir-birinə problem yaratdı. Son bir neçə rayon təhsil şöbəsinin Təhsil Nazirliyinin təyin edilməsi biz bu problemi gördük. Ona görə də birbaşa indi Təhsil Nazirliyi tərəfindən təyin edilən idarə rəisinin olması, yəni regional idarə rəisi olması artıq icra hakimiyyətinin məktəblərə müdaxiləsinin bir avasitə qarşılanacaq. Çünki məktəb direktoru indi rayon təhsil şöbəsinin asılı deyil. Buna qədər asılı idi, qorxurdu. Aylıq haqq verirdi, onların neqativlərinə göz yumurdu. İndi isə bu olmayacaq. Hesab edirəm ki, bu çox müsbət bir addımdır və Azərbaycan təhsilində özünü, təhsilini göstərəcək. Kəmal bəy, başqa bir məsələ ilə bağlı fikrinizi almaq istərdim. Bilirsiniz ki, bu təhsil institutu tərəfindən hazırda kimlərə təhsil eksperti statusu verilməsi məsələsi müzakirə olunmaqdadır. Xarici təcrübənin öyrənildiyi qeyd olunur. Maraqlıdır, bu təhsil ekspertinə xüsusi bir status verilməsinə bu şəkildə ehtiyac var mı? İlk öncə qeyd edeyim ki, kimdir təhsil eksperti? Bu iki formada. Bir rəsmi dövlət qurumlarının rəsmi terminləri, bir də ictimaiyyətin bildiyi ekspertlərdir. Bugün hər birimiz, övladımız, özümüz təhsildə oxuduğumuza görə təhsildən danışa bilər. Amma təhsil eksperti ən azından təhsilin iki pilləsini, üç pilləsini bitirməlidir, dərsi ilə məbələ müəllif olmalıdır. Bu, yeni ulduz müsabiqəsi deyil ki, qalibinə medal verəsiniz və yaxud da bu sizin üçün yevraliji müsabiqəsi deyil ki, məsələn, hər hansı bir dərəcəni verəsiniz. Təhsil eksperti heç bir halda verilə biləcək titul deyil. Bu sizin üçün ictimai şura deyil ki, kimsə təyin edəsiniz, sonra ona vəsiqə verəsiniz. Təhsil eksperti adı vəsiqəyə verilə biləcək bir titul deyil. Baxın, mən sizə misal deyim. Nizami Gəncəvi, Füzuli. Onlara kimsə şair demişdir və yaxud da olan şair olduğunu təsdiq edən az bir sənəd var idi mi? Xeyr, onların yaradıcılığı var. Bəli. Və yaxud da kimsə rəssamdır. Orada məktəbdə oxur, yaxşı bir rəsim çəkir. Siz ona durub deyə biləcəksiniz ki, sən rəssam deyəsən, bu nədir çəkirsən? Yəni, dövlət qurumunun bu yanaşması yanlışdır. Çünki siz argumentə fikir verin. Misal üçün, bugün mətbuatın təhsil ekspertləri adlandırılır şəxslər bu və digər məsələlərə münasibət bildirir. Siz həmin məsələyə cavab verin. Siz istəyirsiniz ki, mətbuatda əks fikirlərin qarşısını alasınız, həmin şəxslərdən çıxardasınız. Yox, buna biz titul verməmişik. Bu yenə dedir, amma vaxtı ilə show biznesdə belə bir şey vardı, hər yer bir dənə titul verirdilər, birinə Qızıl Şıraqer verirdilər, birinə, nə bilim, Primadonna verirdilər, belə deyil. Siz xalq artisti, misal üçün, Ramiz Rövşən xalq yazıcı adını alana qədər də xalqın yazıcısıydı. Və yaxud da Musa Yaqubun özü. Bir var, sizə rəsmi, prezident mənim fəaliyyətimi qiymətləndirib, mənə tərəqqi verir. Əməkçilər, bu ayrı bir şeydir. Bir də var, mən bu sahə üzrə mütəxəssisəm və yaxud da kəndlərdən
İnan insanlar var ki, Türkçə çalayan en orta təhsil insan, tıp təhsil yok insanları müalicə edirlər. O desin ki, bəzilərimizə də biz kitabdan profesör deyirik. Ölmək deyir ki, bunun adı var. Yəni, əslində, istər təhsil naziri, istər təhsil institutu, bu adı vermək salahiyyəti yoxdur. Onun nə salahiyyəti var? Məsələn, Dövlət İmtahan Mərkəzində ekspertlər var, amma o test yoxlayan ekspert, test yazan ekspert, o demir ki, təhsil eksperti, deyir, demir ekspert. Bəli, təhsil institutu dərsliyi qiymətləndirməsindən bağlı, müəyyən layihələrin hazırlanmasından bağlı, monitorinqlə nəticəsindən bağlı. Ekspert hazırlayır, dünya təhsilində, təcrübəsində təhsil eksperti var. Məsələn, education ekspertlər var və yaxud digərləri var. Söhbət nədən gedir? Hətta Avropada ekspertin fikri nazirin fikrindən belə üstün hesab olunur. Çünki bu adam müstəqildir. Siz kimə bu titulu verəcəksiniz, bilirsinizmi? Sizin sözünüzü deyən, sizi müdafiə edən. Baxın, keçən gün hörmətli təhsil nazirinin mətbuat konfransında bir fikir çatdırdı. Cəmiyyətdə mən qarşı qalma izahat etməyə çalışdı. Yəni bu fikir idi də. İndi nə baş verir? Təhsildə bir negatif hal baş verir. Siz görürsünüz bunu. Misal üçün, bir məktəb direktorunun səsi yayıldı və ərizədə öz ərizəsini işdən çıxdı. Burada həmin ekspertlər, təhsil nazirliyinin, təhsil institutunun təyin etdiyi ekspertlər bilirsiniz necədir? Əksinə o şəxsi müdafiə edəcəklər. Bəli, hər kəsin müdafiə ehtiyacı var. Amma durub qatıqa qaradır demək yox. Və bunları verəcəklər də obyektivlikdən kənar olacaq. Birincisi, indiyə qədər verdikləri titullu şəxslərə biz baxaq. Və yaxud da İctimai Şurasını görək. Məsələlərə münasibət bildirirlərmi? Xeyr, bildirmirlər. Geniş kütlə qabağına çıxa bilirlərmi? Çıxa bilmirlər. Ona görə də mən bu tipli zərərli fikirlərdən uzaq durmaq lazımdır.